Marneoli Munisipalitetinin icra hakimiyyətinin böyük konferans zalında Milli Qida Agentliyinin nümayəndələri Marneolinin ət realizasiyası obyektlərinin sahibkarlarını və əməkdaşlarını ət və ət məhsulları ilə bağlı gələn ilin yanvarından qüvvəyə minəcək qanunu tanış etdilər. Görüş beynəlxalq təşkilat Mercy Korpusun dəstəyi ilə həyata keçdi. Etiketləşdirmək lazımdır əti, ona görə də yanvarın birindən qüvvəyə minməlidir. Yəni bilirik, Saranya gəlib demişdilər. Bugünkü görüşümüzün məqsədi ət və ət məhsulları ilə bağlı olan qanunu ət realizasiyası obyektlərinin sahibləri və əməkdaşlarını tanış etmək idi.